Yenə hamısını salamlayıram. Bugünkü balamızın düyünləri qulaq açılışına yığışmışıq. Anaya səbirli olmaq. Ana olaq, səbirli olaq, dözümlü olaq, balalarımızı yaşadıq. Allah şəhidlərimizin məqamını uca eləsin, məkan cənnət. Allah səbir versin ona. Bizim Mingəçevir şəhid analarının kiçik də olsa bir hədiyyəsi var. Buyurun ana. Vətənin keşiyində layiqincə xidmət edən, vətən sevgisi ilə ürəyi döyünən, qəlbində böyük vətən sevgisi daşıyan qəhrəmanımız Zaur Zakirov Akifoğlu, səninlə qürur duyuruq. Cənnətdəki doğum günün mübarək. Mingəçevir şəhid ailələri adına. Allah köməklərində dursunlar. Qiyam elib gəliblər. Şəhid analarından kimsə çıxışı varsa mən yaxınlaşım bir neçə kəlmə